İlkinin ailəsindən hər kəsi şoka salacaq iddia. Çox yuxarı dairələrdən bizə dedilər ki, bu qız hamilədir. Özü də ki, hazırda təxminən 4 aylıq hamilədir. Nərminin cinayət işində yeni izlər tapıldı. Bu qızın meyidi tapılanda, onu səhərsi günü polislər zaten hamısı dedi ki, yaxşı məlumat var. Soruşanda ki, nədir bu məlumat? Deyir ki, qızın bədənində parmaq izləri var. Meydi yandıranda yandıran adam deyirlər ki, spişki ilə yandırıb bunu. Zajqalki ilə yox spişki, 7-8 dənə spişki yandırıb, tulluq yandıra bilmir də. Dəlilləri kim, niyə yox etdi? O spişki dənələrində parmaq. Onun dənələr də getdi, sonra qızın bədənində olan o parmaq izləri də getdi, hamısı yoxa çıxdı. Sabiq prokurorun ilkini həbs etdirməsində nə marağı olub? İlkinin tutulmağına birinci sərəncam verənlərdən biri Zakir Qaralı olub. Çünki... Nə xoş gördük sizləri. Sizi yenidən studiyaya dəvət eləməkdə məqsədim oldu ki, Nərminin qətli ilə bağlı yeni təfərrüatlar mənim qulağıma gəlib çatıb. Adil bəy, sizin sonuncu müsahibənizdən sonra Nərminin atası Şərif müsahibə verib. Daha doğrusu Şərifin adından mətbuatda müsahibə getdi ki, bəs biz dəqiq bilir ki, bu qətli törədən ilkindir. Lakin ondan əvvəl belə bir xəbər çıxmışdı elə Şərifin dilindən ki, biz də bilir ki, qətli törədən ilkin deyil, amma bizə belə deyirlər. Bununla bağlı fikirlərinizi bilmək istəyərdim ki, sizə də heç şübhəsiz ki, o müsahibəyə baxmışsınız. Təbii ki, biz də qulaq asmış buna. Bəli, biz də axırıncı müsahibəsində biz də qulaq asdıq. Bizim özünə çox təəccüblü gəlir bu məsələ. Çünki Şərifin kənd camaatının yanında dəfələrlə ilkinin bu cinayətdə günahı olmadığını dəfələrlə deyib. Hətta onun səs yazıları da var bu barədə ki, biz ilkin cinayətkar olmadığını bilirik. Mən ilkinin özün oradan çıxarılmasına kömək eləyəcəm. İlkin cinayətkar deyil. Çox təəccüblüdür ki, nə dəyişdi ki, gəldi təzədən belə bir şey dedi ki, ilkin cinayətkardır. Bu çox bir ağır iddiamdır əslində. Mən sizə, biz ümumiyyətlə dediyimiz kimi, hər dəfə biz siz yansından deyirik ki, Nərmin balamıza bu cinayəti kimlər törədibsə, inşallah Allahın köməyi ilə tez bir zamanda üzə çıxar. Çox maraqlısı odur ki, Şərifin biz bu ailə girməkdən, bununla bağlı açıqlama heç vaxt vermək istəmirdik. Amma çox təəssüflər olsun ki, Şərif sonunda belə bir açıqlama verməyi bizə də təəccüblü gəldi. Ehtimal edir ki, əlbəttə ki, bunun arxasında kimlər durursa Şərifin adına açıqlama verilib. Səbəbini deyim, Şərif niyə verməyib onu? Şərifin adından verilib. Çünki orada bildiyiniz kimi açıqlamada biz demişdik ki, orada əmim olub, mən olmuşam, bir də əmim olub. Bəli, hansı ki, açıqlamada deyilir ki, atası olub, qardaş olub, əmsi olub. Bu deməkdir ki, Şərif atamı da yaxşı tanıyır, əmim də yaxşı tanıyır. Əgər bu özü vermiş olsaydı, deyərdi ki, əmsi, qardaşı və əmsi olub. Bunun adından verildiyi üçün heç açıqlama verən kim olub? Bəlkə də heç xəbəri də yoxdur, bəlkə də var, bilmirəm, amma bunun buradan bəlli olur ki, bu Şərif tərəfindən verilməyən bir açıqlamadır. Tək bu deyil. Yəni bu məsələdə ümumiyyətlə bizə çox maraqlı məqamlar var bu məsələdə, artıq Şəriflə bağlı, özünə də bağlı çox maraqlı məqamlar var. Çünki biz dəfələrlə, biz o vaxtda, ilk dəfədə biz də onu demişdik ki, Şərif bu kömək eləsin, bu cinayətin üstü asılmasına kömək eləsin, əsl cinayətkar tapılmasına yardım kömək eləsin, vasitəsi olsun. Baxın, ayın 8-ci günü Zarun verilişində, orada Zarun Şərifə belə bir sual verir verilişdə. Orada Zarun da çox iç yanğısından deyir, çox üzr istəyirəm, hansı detallarından mı deyim, hansı, necə tanıdınız? O da açıq şəkildə orada deyir ki, indi qulaq asarsınız, o episodu bir qulaq asarsınız, indi verəcək, indi biz. Bax, kurtkasından, ayaqqabısından tanımış. Qabaq dişləri də olur, düzdür. Sonradan isə fevral ayının 21-inə belə bu vaxtlarında reportaj verir. Prokurorluğa gəlmişdik hansı qan analizi verməyə, deyirdi ki, DNT testi eləmək üçün. İndi ona da qulaq asarsınız. Orada isə deyir ki, mən onun sifətindən tanımışam. Və burada çox maraqlıdır. Bunu kim məcbur edir bu cür danışmağa? Çox-çox üzr istəyirəm, amma soruşma. Yəni, detallar var idi mi? Nələri var idi üstündə ki, siz ondan bildiniz ki, bax, o qızdır, yəni öz övladınızı, Nərmindir? Üstə kutqasıdır, həmən kutqasıdır. Uşağımı tanımışam sifətindən. Ekspertiza mənə deyəndə ki, bir dişinin düzdə olmadığını özüm görmüşəm. Həqiqətən də ki, dişi olmayıb, ancaq uşağımın sifəti salamat idi. Orada deyir ki, necə tanımışam? Əşyalarından, paltarından tanımışam. Burada isə deyir ki, üzünü tanımışam. Əgər tanıyırdısa, orada o vaxt deyər, üzündən tanımışam. Bax, burada bizə maraqlı gələn məsələlər budur ki, Şərif nə üçün bu cinayətin əsl qatilinin tapılmasında maraq göstərmir? Çünki özü də fikirləşir, burada bir normal insan bu iki dənə, bir ay yarım arasında vaxt keçmiş bu iki dənə bu açıqlamanın, bəli,
təhlil etsə, burada qaranlıq məqamlar var. Bundan başqa, ayın 7-ci günü, Nərim balamız götürülən günü, 7-ci günü sabahsı günü oldu, səhvləməmsə, 8-ci günü Şərifə polis rəisi tərəfindən lapatka verilib, ora alt üst olunsun. Bax, bunun özü şübhəli bəsir məsələdir ki, burada cinayətin izinə dair hər hansı bir sübutlar tapa bilirikmi? Çox maraqlıdır. Bunu ümumiyyətlə istintaq eləməlidir. Bunu Şərif eləməməlidir. Birincisi, polis eləməlidir. İkincisi, keçək Şərif vətəndaş eləməlidir bana. Bunu nə üçün polisin özü deyə bilər, bəlkə eləyə bilər, bilmirəm. Amma hər halda keçən dəfə biz onu danışmışdıq, o ətraf ümumiyyətlə müdafiə olunmamalı idi. Oraya heç müdaxilə olunmamalı, qoyulmamalı idi. Amma hansı ki, çox təəssüf edirəm ki, belə bir hal baş verib və bu halda niyə buradan bir şübhəli yenə məqam çıxmır ortaya? Baxın, tək burada demək, bayaq dedim də, mən Şərifin ziddiyyətli ifadələri bizə çox təəccüblü gəlir. Şərifin oranın qazmağı bizə çox təəccüblü gəlir. Həmçinin bildiyiniz kimi də bu artıq ayın 3-cü günü, bunun şahidlər də var, izahat da verib artıq, bunun ifadəsini veriblər, şahidlər də var ki, ayın 3-cü günü Şərif tərəfindən məlumat verilir ki, mənə polis rəisi qızının tanınmaz halda olduğunu görsən, nədən tanıyarsan? Bu şeylər çox maraqlıdır ki, bunlar niyə gizlədilir axı? Bu çox maraqlı orasındadır ki, meyit tapılan gündə həmin eyni cür tapılıb. Və polis rəisində ilk sualı bu olub, əyində qırmızı qutqası var mı, ayaqqabısı var mı? Bunlar özü maraq doğurmur insanda. Ayın üçündə nədən bilinir ki, o meyit tanınmaz olacaq? Meyit öləcək. Bəlkə qızın özü sağlam gələcək. Bəlkə heç qız ölməyəcək. Düşünün də. Nədən bilinirdi o? Ekspert özü də müəyyən edib ki, qız 3-4 gün qabaq ölür. Bunu o vaxtda ilk açıqlamalarda da, ilk ekspertisinin rəyində də var idi ki, bəs meyit 3-4 gün qabaq ölür. Yəni, bunların hamısı nədən bilinirdi? Çox adamda təəccüb doğurur bunlar. Biz, mən yenə deyirəm, bu cinayətkarı, onsuz da gec-tez bu üzə çıxacaq və bizim əlimizdə yetərli şahidlər də var cinayət barəsində. İlkinin cinayətkar olmaması barəsində bunlar kimlər tərəfindən törətməsi barəsində yetərli sübutlarımız var bizim. Birinci gündən gələn bütün polislər, bütün müstəntiqlər, prokuror, bunlar deyirdi ki, bu qız həddən artıq cinsi istismara məruz qalıb ölən gününə kimi. Yəni, onu biz deyəmədik, onlar deyirdi o vaxt. Neçə, çox yuxarı dairələrdən bizə dedilər ki, bu qız hamilədir. Özdə ki, harada təxminən 4 aylıq hamilədir. O qız, deməli, toy günü, əmsi qızının toyunda rəqs eləyir. O rəqs, bacısınla bir yerdə rəqs eləyir həmin qız. Rəqs eləyəndə hiss olunur ki, bu qız hamilədir, özü də bacısı da çalışır ki, o qızın hamiləliyini gizlətsin. Gizlətsin o qızın hamiləliyini. Bu cinayətin də əsas səbəbi o qızın hamilə olmağıdır. Özü də ki, bu qız 4 aylı hamilə olsa, təsəvvür eləyir də, təxminən 10 yaş yarım olur da bu qızın. 4 aylıq hamilə olan qızın hamiləliyini bunun anası bilməsin. Bu, axıla sığan bir şeydir. Bu cinayətin motivi qızın hamilə olmağıdır. Ekspert burada saxtakarlıq elədi. Ekspertə qoyulan sualların 90%-nə cavab verməyib. Bir dənə deyib ki, meyit altısından 4-5 gün qabaq ölür. Qızın yandırılıb oraya turlamağını deməyib. Biz prezidentə də, Mehriban xanıma da, Respublika prokurorluna da, Daxili İşlər Nazirliyinə də, Dövlət Təhlükəsizliyi Xidmətinə də, bunların hamısına neçə dəfələrlə biz müraciət eləmişik ki, xahiş edirik, bunları aydınlaşdırın, bu ekspertiza təzədən keçirilsin, eskumasiya olsun, bu qız çıxsın və bütün bu sualların hamısına cavab verilsin. Çox təəssüflər olsun ki, bu olmadı. Rahmat dediyin deyirik də, biz də 6 ay, məşəl, şəxsən mən özümü ilə bir o qədər tanımıram, amma deyilməyə görə 6 ay orada bəzi çıxışlar edib, hansı ki, elədiyi çıxışlar bir-birinə uyğun gəlmir. Məsəl üçün, deyil, meyit tapılan günü, o deyil, mən gəlirdim maşınım, mən ışıq saldım, gördüm, Nazim təkcə orada lapatqa ilə meyidi söndürür. Belə şey olmuyor. Çünki meyidi birinci görən ilkin olub, ilkin də sonra gəyib Nazimi çağırıb, Nazim mən gəlib bir yerdə, sonra da Murada zəng eləyirlər. Murad da gəlib təzədən polis şöbəsində qonşulara zəng eləyib tapılar. Yəni ki, bunun dediyi həqiqətə uyğun gəlmir. Bu da şübhə doğurur. Orada ümumiyyətlə o yol elə yoldur ki, bilmirəm necə keçib oradan, o yol elə yoldur ki, orada işıq yolu bilmirəm, belə şifahət deyəm, bax, özü də getmişdi, səhvələməsə o vaxt siz kəndi də girən demişdiniz ki, mən reallıqla baxım görəm necədir, hər şeyə reallıqla yanaşacaq siz, əlbəttə ki, biz də onu istəyirik. O yolu siz təxmin göstər, gör, baxdınız da orada. Yol əyri yoldur. O yol elə bir yoldur ki,
əyri yoldur və o meydin atıldığı yer isə künçsiz olub, sol tərəf, yolun sol tərəfi olub. Yəni demək istədiyim odur ki, orada işıq onun gözünə düşəcək şərait yoxdur. Əgər yolun əks tərəfində olsaydı, işıq gözə düşə bilərdi. Çox maraqlıdır ki, işıq gözə düşəcək qədər orada şərait yoxdur. Bu qızın meydi tapılanda, onun səhərsi günü polislər zaten hamısı dedi ki, yaxşı məlumat var. Soruşanda ki, nədir bu məlumat? Deyir ki, qızın bədənində parmaq izləri var. Əl izləri var. Bax, təsəvvür edirsən, bunu biz deməmişik, bunu müstəntiqlər, polislər deyir. Meydi yandıranda yandıran adam deyirlər ki, spişka ilə yandırıb bunu. Zajqalki ilə yox spişka, 7-8 dənə spişka yandırıb, turluov yandıra bilməyib də. O spişka dənələrində aparırlar. Onu, dənələr də getdi, sonra qızın bədəndə olan o barmaq izləri də getdi, hamısı yoxa çıxdı. Kənd camatı vaxtı ilə çox yüksək dərəcədə baskı altındaydı, polis olanlar tərəfindən çox hədə qorxu gəldi. Bizim özümüzə dəfələrlə də qorxu gəldilər ki, ilkin müdafiə olunması üçün dəfələrlə də qorxu sonra kənd camatı eşsin deşdirdə sağ olsunlar və çox narahat olduğu bir hal prezidentə, cənab prezidentə məhkumlərə müraciət elədilər ki, ilkin günahsız olmasına dair müraciətlərə və imza doğrularlar bəli və bu cinayət, əsli cinayətlərin tapılmasına görə narahat olduqlarını, tapılmasına görə müraciətlərə və narahat olduğunu dedilər ki, onların da hamı kənd sahibi, kənd yeri də hamı təhlükədən çox qorxur. Bu camat yenə də, bildiyiniz məlumat görə, yenə 500-600 bilmən çox böyük kənd camatı yenə də artıq prezidentə müraciət edirlər, səhvlənirsə, yəni ki, çox narahatlar. Əslində, doğrudan çox narahat olan bir məsələ, əsli cinayətlərin çöldə qalması, hamının evlatları var, hamının nənəsi var, asaqqalar düşmək üçün. İlkinin tutulmağına birinci sərəncam verənlərdən biri Zahir Qaralov olur. Çünki müstəndiklər eşitdiyimizə görə də deyirlər, kənd yeri, rayon yeridir. Zahir Qaralov deyirlər, tutursunuz, basın geçsin onu. Yəni, bunun əsas səbəbkarlarından biri Zahir Qaralov ilə Rüstəm Usubovun da bu işlə əl olur. O da müəyyən dərəcədə təsir eləyir. Biz fikirləşirdik ki, indi prokuratura işçilərində dəyişiklik olub. Kamran Əliyev haqqında da mən oxumuşam da, hamı da ümumiyyətlə müsbət fikirlərdir. Çox müsbət fikirlərdir ki, bu Rusiyada oxuyub, orada işləyib. Yəni, real həyatla bəlaqəli olan adamdır. Sərbəst, bacarıqlı, qabiliyyətli bir müstəntil olub. Buna çox təəssüflər olsun ki, bugünə kimi biz ona da müraciət eləmişik, amma heç bir nəticəsi yoxdur. Burada hamı bilir ki, burada ilkinin heç bir günahı yoxdur. İlkin təcili azadlığa buraxılmalıdır. Niyə buraxdırmır bu ilkin azadlığa? Niyə əsil qatil tapılmır? Axı, qatilin tapmaq üçün ip ucu var. O qız hamilə olsun, bunu anası bilməsin. Bu tamam reallıqdan kənar bir şeydir. Sübut eləmək üçün nə eləmək lazımdır? Meydi qazı çıxartmaq lazımdır. Qız nə vaxt yandırılıb, harada yandırılıb, neçə dərəcə temperaturda bu qızı yandırılıb. Siz bilirsiniz qız nə formada tapılıb. Əlləri bu formada. Qız o qədər yüksək temperaturda da yandırılıb ki, o qızda yığışma gedir. Başa düşürsünüz. İlkinin deməyinə görə qız orada 10-15 dəqiqə yanıb, 10 santimetrliyində onunla insan meydi o formaya düşə bilməz. Başa düşürsünüz. Bu həqiqəti üzə çıxartmaq üçün qız qazılıb, meyit qazılıb çıxarılmalıdır. Buna nə vaxt yandığı müəyyən olmalıdır, bu qızın hamilə olub-olmamağı, bu qıza təcavüz olmağı, bu qız nə vaxt öldürülür, bunlardan əlavə bu qız həmən qızdır mı? Bu təkrar ekspert. Çünki deyilənə görə o qızın saçları müxtəlif rəngdə olubdur. Onu görən adam deyir ki, qızın saçı müxtəlif rənglərə kraskalanmışdır. Yanan meyitdə bəli, o gəlir saçına baxanda deyir ki, saçları müxtəlif rəngdə. Saçından bir hissəsi qalıbmış, belə bir söz deyib, orada bir həmin qalan hissəsi də cürbəsi. Rəngli-rəngli formada olub bu qızın saçı, başa düşürsünüz. Qızın ölçüləri də bütün kənd camaatıdır. Bunu biz demirik ki, kənd camaatı bu qızın ölçüləri həqiqətən böyük olubdur. Bu bir. İkinci də ki, biz deyəndə ki, kəndə gecə skorpumuş maşın gəlir. Bunun nətər olur ki, bütün kənd görür, bilir ki, buraya skor maşın gəlir. Biz demirik ki, orada skor maşın qazı çıxardı filan nəsə. Bu, buraya gəlib, bu qızın valideynləri bizdən qabaq maraqlanmalıydı. Görən mənim qızımın qəbrinin yanına skor maşın niyə gəlir? Bizim məqsədimiz əsl cinayətkarın tapılması, ilkin azad olmasıdır. Məqsədimiz budur. Açıq şəkildə görsənir bu. Biz keçən dəfə çıxışlarımıza dedik ki, oraya skor maşın gəlib. Biz demədik ki, meyit qazılır. Biz dedik, şübhəli məqamda, skor bizim özümüzdə təcrübələ gəlir. Çox maraqlı, niyə gəlir, gecə nəyə görə gəlməli skor qalmaq, niyə gündüz gəlməli? Amma biz demədik ki, çox maraqlıdır ki, bundan kimlərsə narahat oldu və şərfin adına asma verdi ki, güya ki, ora qazılır. Kənd camatı bugün də imza toplayır ki, yəni biz çox narahatıyıq, biz kənd camatı olaraq narahatıyıq və
Biz ilkin azadlı, bir günahsız insanın bu şəkildə əziyyət çəkməsinə də narahatıyıq. Həmçinin cinayətkarın çöldə qalmağına narahatıyıq və bu şəkildə səhv eləməsə məzmun belə olub ki, əsl cinayətkarın tapılmasına dair müraciət edirlər. Şərifin şikayətindən ora gedilmişdi və orada Şərif nə deyib şikayət eləmişdi? Şikayət eləmiş ki, güya qanunsuz olaraq kənd camaatı dəstək dururlar ilkinə, qanunsuz. Birinci bu kənd camaatı kənd yeridir. Elinlə gələn hamı bilir toy bayram deyil. Elin sözü, elin elə belə deyil də ya bu məsələ. Bu kənd sahibi çağırıb həmin insanları bildiyimə görə. Və deyib ki, belə bir hal baş verib, qanunsuz. Ola çıxarıblar, deyiblər. O ağsaqqal çıxarıb köhnə məktubda göstərib ki, mən nə etmişəm ki, mən demişəm ki, biz kənd olaraq demişik ki, əsl cinayətkar tapılsın. Müraciətimiz bundan ibarətdir. Orada şərifdən soruşulub, şərif, bəs əsl cinayətkarın tapılmasına istəyirsən, bunu istəmirsən ki, bəyəm. O da deyib ki, mən sərt başa düşmüşəm. Və sonrası sabah gün çox maraqlı, yenidən polis şöbətinə şikayət edib, eyni hala görə. Qarabağ müharibəsində nə qədər şahidlər verdik, Allah rəhmət eləsin onlara. Bu gün də onları biz boşluyuq. Bizim kənddə bir xanım var, onun oğlu itkin düşübdür. Bu gündə, hər hansı bir yerdən, aydın itkin düşüb və o vaxtdan itkin düşüb, bu günün hər hansı bir yerdən, hər hansı xəbər gələndə çox belə oğlun gözlüyü gələcək. Xəbər gözlüyü. Bir oğlun gələcək. Bu insana deyirlər ki, meyit olmaya bilər. Necə rahat şəkildə qəbul yoxsa budur. Üzündən tanıdır. Çox maraqlı bir şeydir. Biz artıq ilkinin cinayətkar olmasın, olmamağa dair subutlara qoyuruq ortaya. Bizə qaranlıq qalan tərəflər olardır ki, bugün ilkinin cinayətkar olmasına dair bizim deməklərimiz bir tərəfə qalsın. Vəkillər də var. Vəkillər məsuliyyət daşıyır. Özləri də açıqlama verirlər ki, ilkin cinayətkar olmasına dair heç bir sübut yoxdur orada. Əgər ilkinin günahı olsa, biz onu müdafiə eləməliyik. Əlimi Qurana basarım ki, biz onu müdafiə eləməliyik. Allah şahiddir ki, eləməliyik. Allah şahiddir ki, əgər ilkin cinayətkar olsa, biz onu müdafiə eləməliyik. Bu qədər ədələtsizlik də olmaz da, bu günahsız adam çıxmalıdır, azadlığa çıxmalıdır. Biz tələb edirik, bizim uşağımızı buraxın. Nəyəsə siz bizim uşağı orada saxlayırsınız? Allahınız yoxdur mu sizin?